Salam, hörmət izleyiciler, kanalımızın abunəçiləri. Belgi 2023 son birinci tur ve mən ADX motivator. Kim gəlib? Biruni gəlib. Biruni gəlib, bəli, Biruni da buradadır bu günləri. Mən ADX motivator bu oyunu həm şərh eləyən, həm operatoru bu günləri bu oyunu sizə təqdim edəcəm. Möhtəşəm bir oyun olacaq. İki güclü takım karşı karşıyadır. Fizuli komandasının can ciğeri böyle her şey. Biruni, Biruni buradadır beri. Bu adı meşhur ve başbakan. Ve başbakan Çerkez. Çerkez de buradadır. Onların rəqibi bugün kim olacak? Onların rəqibi. Onların rəqibi yaşıl formada. Yaşıl formada. Ağdam təmsilçisi. Qarabağ əvanızdır, Qarabağ əvanızdır. Bəli, bu günləri tamamilə dəqiq deyə bilərik ki, iki gücü takım qarşı qarşıya gəlir. Fizuli təmsilçisi ilə Ağdam təmsilçisi qarşı qarşıya. Çox möhtəşəm oyun bizi gözləyir. Biz də yavaş-yavaş keçək, öz mövqeyimizi tutaq və bu maraqlı qarşı durma bizi nasın feyziyə biləsin. Keçək öz yerimizə, Akşim da hazırdır, biz de hazırıq. Oyunçistler, oyundan qabaq. Oyundan qabaq, taktiki gedişatlar müzakirə edir. Düzdür, müzakirə olası bir şey yoxdur. Və çox maraqlı oyun olacaq. Ağdam təmsilçisi, Füzuli təmsilçisinə qarşı. Çox maraqlı oyun olacaq. Qarabağ FK, Füzuli FK. Hamı hazırdır, biz de hazırıq. Hamı öz yerini tutup. Yazlıqdan orada, inspektordan soruş. İnspektordan soruş desin. Ha? Oy, bu Kamerunlu oğlanlardan gelip bile. Ben fit devreli oyunda başladım. Bir start heyete göz atak, Fidolik Emaz'dan başlayayım. Kapıda Nadirov Nahid. Nihat bağışlayın, Nihat, Kadirov, Nihat. O sürüyor, az yola girecekti. Az yola girecekti. İlk dakikada, ilk sayılardan az yola yapıştıracaktılar. Nadirov, Nihat, div. Div, div kapıdadır. Out, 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 out. Div, Nihat kapıdadır. Müdahalede. Hüseyinov, Serven, Zahid, Tosu, Ləqəbli. Sağda oynayacak, solda. Emin Bağırov, De Rossi. Mərkəzdə yəqin ki Mamedov Ema, Emadin hücumda da yəqin ki Necəfzadə Kamran və əlbəttə ki Diaqonal Cavid Aliyev. Start heyət Füzuli kəmansı belədir. Zamində demək başbakan Çərkez Orucov, Təmirov Kamil Dağadam və əlbəttə ki Həsənov, Həsənov Orxan. Həsənov Orxan sözlə şişdik də buradadır. Əks tərəf Qarabağ komandası. Qəşəb, ödürmə, iyə, Cavid, iyə, Zocaq, çiçəyələ göylərə. Qarabağ komandası qapıda Bayramov Fərid deyə müdafiədə solda Ramin komandanın el kapitanası. Sağda Təqizade Farid. Oy, öyle bazı. Keçer ya ya ya. Təqizade Farid. Bəli, kəzdə Ali. Oynayacaq hücumda. Yəqin ki. Kaltayev Maga və əlbəttə ki Safarov Ramil. Bu oyunda favorit kimisə adını çəkə bilmərəm. Əlbəttə düzdür. Füzuli komandası 3 durdu dalbadal. Rəqiblərin, oy, ey Allah, elə rəqiblərin, dedim söz elə, Sərvan Zahid Cinov. Sərvan Zahid Cinov qol vurdu, bravo, bravo, izcim o, hesabı açdı Füzuli komandası. 1-0, 1-0, hesabı açıldı. Bəli, elə o rəqib demişkən, istədim deyəm, rəqiblərin daşı, daş üstündə qoymur, rəqiblərin daşının daşının üstündə daş qoymur. Füzuli kəman son 3 durdu. 11 top, 10 top, 9 top belə yanı cübba cübba vura vura gəlir. 3 oyuna 30 dənə qol vurub. Öz rəqiblər də ki, elə belə piraşki miraşki yox. Yəni rəqiblər də piraşki miraşki rəqiblər deyildi. Yəni belə deyilən Bazlı Brutinski, Şamaxevka, Young Boys, Kamu və kommunistlərə, hətta kommunistlərə 11 top, Şamaxıya 9 top,
10 top səhvləmiş, 9-uydu, 10-uydu. 9-10 topda Young Boys'a vurdular. Yani belə deyək. Füzuli komandası yaman güclü gəlir. Sola. Yama soldan Kamran. Azıqla girəcəkdi. Azıqla. Azıqla girəcəkdi. 1-0 düşüb. Və görə indi Qarabağ yenəcək bu rəqibə qarşı. Düzü deyil ki, favorit yoxdur bu oyunda. Amma ki, son statistika onu göstərir ki, yana Füzuli komandası bu oyunda açıq aşkar favorit sayılmalıdır. Nə baxaq görək də biraz stabili Füzuli komandası bir də göstərir. Olmur, amma son 3 oyunda babat gəlirlər. Ali. Qəşək. Top dirilə bilər. Kamran. Sola, Ema. Arxıya, Kamran. Hoppa, pasıma gəl. Səri azıqla, azıqla. Kamran baxı, gülür, Kamran gülür. Gel şef pas idi. Ela bir ötürü idi. Top treli. Kamran Ecevzade. Söyle son anda tek izade yarışladı. Safarov. Toriador. Toriador rəqəbli. Safarov Ramil. Ali. Hoppa. Geçey. Ramil'in. Kaltayev. Kaltayev topladı. Top treli. Cavid Aliyev. Hoppa. Yok alınmadı. Bayramov. Kapçı sağa. Çok maraqlı oyun olacak. Mənim fikrimcə. Kimli nasıl olmayarak be? Kimli nasıl olmayarak? Kim? Dedik. Kim ya? Kim? Gücü kim zayıf olma nasıl olmayarak? Çok maraqlı skor olacak. Çok maraqlı skor olacak. 1-0 desem de açılıp. Cavid. Derossi. Derossi, Derossi merkeze. Geçe. Oynadılar. İyi. Cavid Aliyev. Çeri. Çeri. Yok. Kaltayev. 2-2'ye. Kaltay, Maga, sağcına, Ali, Çeri, İçeri, Toriador. Toriador, De Rossi. Evet. Cavid Aliyev. Diyagın al Cavid. Yok. Sola, Ema, topa çatdı, bravo. Ema. Hop, pas geçmedi Ema. Ema, Ema, bakır, kişi verir be. Köşe, çıxdılar. Kaltayev, bırak topu Ramin'ını, Ramin'ını. Köşey, ola! Ve Kaltayev. Kaltayev, Kaltayev topladı. Kaltayev sağ Ali. Çok süratli oyun var. Çok yüksek sürat var oyunda. Ama ben bir sözle geydirmek istedim ki, bir mesele geydireyim ki, Bediş komanda, Füzuli komandası fiziki hazır, çok yüksek seviyede ve Bediş birinci time'da yüksek tempo verir. Rəqibe yüksek tempo. Tempo. Köşey, hoppa, iyi, iyi, Zirva Zahid. Ema, Zirva Zahid, iyi, kapçı, ve neyse, kim duruyor öyle? Böyle, gördüğünüz gibi. Kapitan ne deyir, kapitan, ne deyir, kapitan? Vaxta stop, bana bakılır, vaxta stop. Vaxta devam, hakim bana baktı, hakimin kararı ne deyir? Hiç de yoktu, ben, hiç de yoktu, oyunuzu oynayın. Penalti hakim vermedi. Deyir belə şey mən penalti vermeliyim. Mənim profesyonallığım səviyyəm belə şey penalti deyir imkan verməz. Gəl, basıma gəl. Ay, ay, Qaldayev. Səri Qaldayev. Ey Allah, bir ötürməkdi. Qəşək bir ötürməkdi. Amma ki, Qaldayev topu yaxşı rəhmət edə bilmədi. Qaldayev. Səri. Ali. Topu çatdı. Ali. Ali Ali Ali, gol Guliyev, Guliyev Ali, sola Ramin'ını. Kapitana bak, sağa. Tagizade, merkeze Ali. Topreçi Qarabağ komandasının Ağdam təmsilçisi. Hücumu devam edir, Qaltayev, ama, ama. Qəşək, arxıya ve Bayramov Ferid. Ve bu oyunda çok maraqlı duelo var. Ne duelosu? Qapçıların duelosu. Qapçıların duelosu, yani turnirin... En yaxşı iki qapçısı ben deyirdim. Üzə gəlir bugünkü oyunda. Turin en yaxşı iki qapçılarını bilirik. Nadirov. Nihat ve elbette ki Bayramov Fərid. Her tur bu iki nəfər bir-birlerine turun en yaxşı qapçısı uğrunda verin. Mübarizə aparırlar. Ama ki hələ 4 turdur davadal. 4 turdur davadal. Hələ ki qapçıyız. Qapçıyız, qapçıyız. Div Nihat hələ ki. Üstün durumdadır. Poker eləyir və deyir ki, bu turda bu turda deyir, yaxşı duracağım, qəşək duracağım və 5-ci də mənimdir. Bu turda özüm.
Kaltayev. Hova. Kaltayev bakır arkaya. Apar. Səpələndir. Səpələn. Səpələndir. Kaltayev. Qəşək. Hova. Raminanı. Ramin arkaya. Kaltayev. Kaltayev. Hova. Krasovci. Ve sağcına ha. Gedir özü. Gedir özü. Püp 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 püp. Yok. Çox getdin deyil. Çox getdin. Sağcına ha. Sərvan Zahid. Qop yox. Qop çürüdür. Qop çürüdür. Yüzündür. Çox maraqlı oyundur. Qəşək sürətlər var oyunda. Göylərə. Emanın zərbəsi getdi göylərə. Bayramov. Hakim sayır. Hakim sayır. Raminanı uzun bir ötürmə. De Rossi. Qəşək. Toriador yaxşı oynadı. Və sərbəst zərbə bəli. Açıq ayaq, sərbəst zərbə. Təmiz. Təmiz, təmiz bəli. Açıq ayaq idi. Bax, bravo, bravo Hakim, bravo. Bravo Hakim. Bəli, bravo Hakim. Kamran. Pas keçməli. Qaldayev. İyi, ay, açıq qapıcı bax. Pişik kimidir. Pişik kimidir qapıcı. Bravo, bravo qapıcıyız. Ema. Mərkəzə. Protsevçik topu saxladı. Sağa. Baxır kimi arxaya. Qaltayev. Ağdam təmsilçisi. Növbəti hücumu qurmaq istəyir. Təqizadi. Arxaya. Qaltayev. Qaltayev. Ama Patçivər keçmədi. Diaqonal David. Sağdan Hüseynov. Hüseynov, Hüseynov. Keçirdə bilmədi. Hüseynov. Barba gedir. Sərvan Zahid sola. Kəmran. Kəmran Nəcəfzadə top dirildi mərkəzə. Qəşək solcunanın Qaltayev. Hoppa! Ali! Gələ! Söyle Ali bakıyor. Oh, tez başladı Ali. Sağcına ha Təqizadə. Safarov. Safarov Toriador. Toriador. Brezlenk. Brezlenk. Toriador. Ve Qapçiz Bayramov yerindədir. Raminin topa deyil kapitano sağcına ha. Təqizadə Fərid. Sağcına gelecek. Baxırda mən demişken. Qarabağ komandasında kimler var? Süleymanov Anar ve Kerimov Deka bodybuilding ustası. Uzun bir pas ama yerinde De Rossi. Krasovçik, Safarov, Patsyebiya yok keşmedi. Kamran top trilabiletirildi de Ali. Kaltayev, Kaltayev. Ve De Rossi. De Rossi topadı, De Rossi. Arxıya ve burada kibrit. Ema. Ema gedir, Ema gedir, Ema, Ema gedir. Yox, gedə bilmir. Ema gedə bilmir. Bayramov. Qapçiz. Opa, qapçizə bax. Hiləgər qapçiz. Təqizadə. Arxıya qapçiz. Uzun bir pas. De Rossi birincidir və out. Qarabağ komandası. Ramin. Sağa Təqizadə. 1-0 hesab. Minimal üstünlüyü var Füzuli komandası. Arxıya. Safarov, Toriador. Sağ oynadı Təqizadə. Ve Qapçiz. Bayramov. Təqizadə. Sağ cinahlan Krasovçik. Yox. Out yaşılardı. Ali. Başlamadan hazır da kim sayır oynayız? Sayır oynayız. Krasovçik. Qəşək. Sağa ve Ema. Sağcına ha Sərvan Zahid. Sərvan Zahid, Sərvan Zahid. Qapıya. Ve Təqizadə vaxtı da geldi. Sərvan Zahid, Krasovçik. Pas keçmədi Ali. Ali, Ali irəliyir. Sola. Hoppa. Yox. Ne oldu? Gidin kapana. Seri ve iş. Ünvansız. Ünvansız. Adressiz pas. Adressiz bir pas idi. Karoş. Sola. Alamadı. Solcuna. İyi. Kaltayev. Yeah. Seri yakaladı. Merkeze. Kamran. Necefzade.
Mərkəzdən özü pası verdi. Ego! Ay səri. Çəbətiz Kimilsev və Kamran Nəcəfzadə. Bu topu setkaya qovuşdu Yoris. 2-0. 2-0. Cavid Əliyev narazıdır isə, narazıdır. Narazıdır, diagonal Cavid narazıdır. Kabadı ilaçıda, dilə pas verir. Özüm vuracağım biz de fibratını. 2-0. Bəyək onu deyirdim ki, Fizurik əmanda sumiyyətsə. Birinci taimda imişə, tempo veriyor. Rəqibi biraz yoruyor, yoruyor, yoruyor. Və ikinci taimda əgər rəqib fiziki hazırlığı o deyilsə, başlayır nağarmağa, tısı yatmağa, bəli, rəqibin baş tısı yatmağa. Tısı yatdıqca da, tısı yatdıqca da nə oluyor? Rəqib başlayır ki, qolları şap başa bıraxmağa. Və o böyük hesabların nəticəsi odur ki, yəni birinci taimda minimal hesabı üstünlük olur, amma ikinci taimda ki, başlayırız, qırğınız, başlayırız, qırğınız. Ema topa, yəhsiz, nə başlayırsa, nə baş veriyorsa bu böyük hesabların, bu belə deyil, mənbəyi ikinci taimda başlayır. Ramin. Süleymanov alar meydançıya daxil oldu. Ramil Safarov Toriador əvəz edilər. Görə indi Anar nəyə yada qalacaq? Bəli, zərbi ilə yada qaldı. Göylər zərbi ilə yada qalır. Anar. Arxıya. Div. Div. Hələ topalı. Div mərkəzə. Krasovçi. Derosi. Arxıya. Solundan Ema. Kabran. Oba. Sağ cinahdan Derosi. Qəşəy. Diagonal. Söyləyir. Yazdı qoy. Çüzdü qoy. Gəlirdi. Ema. Sola. Sərman Zahid. Sağ cinahdan Derosi. Və qapçı izdiv. Ema. Sağ cinahdan bir də Derosi. Qəşəy və burada fol var idi bəli. İştiraf var idi. Kimdi iştiraf? İncə ola biraz incə. İncə ola incə. Azıqa yıxılmışdım. Nərdə bu riski bilən biri. Vəsti riski. Kursun boyulacı idi iştiraf. Ay kim saydı? Yüksüstüngü abi. Kimizə 5-ci nöqtəsi yandı. Yandı, yaxıldı. 5-ci nöqtəsi. Div. Kamran. Soldan yox. Kamran. Ova getdi. Kamran gedir. Biraz yavaş, biraz yavaş. Biraz sakitləşək, biraz sakitləşək. Sarıkır. Sarıkır. Biraz sakitləşək, biraz sakitləşək. Nə olub? Vah. Oləm dedi, nə olub? Sarıkar. Kaltaya verdilər. Sürətli hücumun qarşısını alına görə. Topa bizi satmadı Kaltayev. Topa, ha? Sarı kartdan olsun. Qırmızı deyil ki. Bildim, nə indi o oyundan söhbət getmir ki. Ştrafda xətər yana. Sürətli hücumun qarşısını almışsan. Topa birinci o, topa birinci o çatıb. Və o çatıb, topa, topa o vurub da bəs. Topa o vurub ki çatıb da birinci. Bayramov. Sağa Ceyka Kerova meydançıya daxil oldu. Body building ustası. Ramin. Arxıya Şelar Süleyman. Hoppa. Yes. Yeah. 2-0 deyizat. Böyle 2. Köşü. Zavid. Out. Out. Merkeze. Tosu.
Topa çatdı Zirvə Zahid arxıya. Sol cinahla Hema Xaro Kəmran sağa çöldə. Alan Süleyman vəziyyət gərgindir. 2-0 duruq deyir. Vəziyyət yaxşı deyil. Anar Deka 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 baxır çövür be. Ola Anar sağlan Deka Kəşək Barba gedir ve bravo bravo Anar ve div Hema sağcına Kəşək Derosi Mərkəzə oynadı, xaroş. Öz sürvə zöyd. Derosi, div. Uzun bir pas yığıyor. Kəşək, Süleybanlar. Xaroş Ramin Rabi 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 gidir Rabi gidir Rabi Rabi Yaxı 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 bu 50 epizod alınmadı 2-0 elə 2 yerində qalır Kəmran Kəmran hələ ki topadı sağ qoşdular Rosi mərkəzə Cavid qop yıb Qulavoy küncdən zərbə hakimdir Cavid Hema Hema Topa çatdı Hema Qəşək Barba gedir və fol Və fol var idi Təqizladı Sağa qaçdı Qaltayev deyir Bir də sarı kart yedim növbət oyunu bıraqırım Hələ ki gəzdirilir sağa sola ayanar Dağızadə Dağı Sağ oynadı Anar hələ ki Tudim sudim Tudim sudim top gedib gəlir Top gedib gəlir tudim sudim Qatayev Qatayev Ola Hop yox alınmadı İstəyir Normal Normal bir zərbə idi Ama dəqiq deyil Derosi Mərkəzə Servan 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 topadı Servan gedir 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 Servan bravo Uzaqlaşdırdılar Ve Qaltayev Servan Qaltayev Qaltayev Arxıya Nəqizadə Birinci taymın Və taymın axırlarıdır Taymın axırlarıdır Deyəsiz əvrə bizə Sağa Və Nəqizadə Anar Bir daha sağa oynadılar Sol cünaha Qaltayev Təqizadə Qaltayev Ay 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 Qadradaqa getdi Qadradaqa Qadradaqa Yaxı ya Yaşılar al Yaşılar al Ceka Yorluflar istedin ama ya Ona göre Özledim Çeri Ramin Ay seri Ramin Basıma gelir Hiç Dede balıya bile pas vermir Dede balıya bile pas vermir Dede balıya bile pas vermir Kardeş Dede balıya bile pas vermir Bile pas verirler Bu neydi Bile epizod eline gitti Dede balıya bile pas vermir
Həsənov Orxan meydançıya daxil oldu. Arxaya. Div. Həsənov. Sağına. Qəşəy Cavid. Oy, oy, oy. Cavid gelir, Cavid gelir. Valla, qat çiğnində. Cavid, diagonal Cavid. Tanınmış, böyüdüşən profesyonel disko çistinə. Dəqiq deyil, Orxan zərbəsi deyil. Excuse me bro, I'm sorry. Çılığı tip ya. Sevirəm deyilsən, sevirəm. Anar. Çeki. Bir daha Anar. Və sağa qoşdular. Sağa Tagizadəyə. Safarov Toriador meydançıya daxil oldu. Və meydançıya Kaltayev. Kaltayev təhlük elədi. Yaşlılar out. Oyna. Anar. Tagizadəyə. Çeki. Arxaya. Etdi. Sizləri. Hema başladı auto. Time'ın sonlarına. Yəqin ki az qalıb. Biz vaxtı görə bilmirəm. Vardan sonra biz sizi kimi biz vaxtı itirirəm. İ-a. Qəşək. Hoppa. İ-a. Keçmədi və qadradaqa, qadradaqa. İmkan vermədilər. Bir dəhə patibiyə. Və al. Fərid. Ramin. Və getdik. Yox. Və işte yox idi orada. Qapçı top oynamışdı və sadəcə oyunçu istəyirdim güvar etdi. Ya bildiyiniz kimi qapçı öz ştrafını oynağadır. Kim bu topa da birinci oynamışdı və güvar etdi ki burada divi biraz zincir valisi gezdiler kabrıgasından. Divi gezdiler biraz zincir valisi ki. Ne var istiyorlar? Gözün bakmaz sen. Yaxşı, vaxta stovara bakılır. Vaxta lava ama kimin kararını alacağı hiç tadı yok oyunuz oyun. Yeti, hoppa, yax, yax. Penalti iddiası var idi. Qarabağ komandası oyna. Qarabağ komandası penalti iddiası var idi. Sürü, ala. Ala, bu da Toriador. Toriador, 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 Toriador. Toriador gol verdi, bravo Toriador. Əzəbləşmə, əzəbləşmə. Hesab 2-1 ve hakim ne deyir? Hakim ne deyir? Tay, birinci sektördür. Birinci sektördür yoksa ne oldu? Birinci sektördür ve yaxınlaşaq. Komandalara yaxınlaşaq. Ve dəhşət izmə o. Hadisələr baş veriyoruz. Ve Ramin Nınır kapitanı buyurun. Kaç bir kız dedi. Kaç bir kız. Kaçıyoruz, kaçıyoruz. Sebebi şu an ne olsa? Bu kapak ne olup kapağı sık da yerine sık. Atmasın, sık atmasın. Ben əzəbləşim, əzəbləşim ana. Stardı getdi. Adam, adamı qaçırdırsınız. Ora bura qaçırdırsınız. O bura gəziyoruz. Niye gəziyoruz? Ba ne gəz, ne zaman ne gəzməli? Biz de hamı qaçmalıdır. Bura hamı qaçmağa gəlmir bura. Dörd getdi, hamı qaçmağa gəl. Hamı qaçmağa gəl. Hamı qaçmağa gəl. Hamı gəl. Başbakan niyə oynamısan ki? Oynayacağım. İnşallah, inşallah. Toyda. Oy, ha böyle kızıl kəlmələr. Ha bunu deyin, ana bunu deyin. Bunu deyin, ana deyin. Şey, koyacağım ya. Yaxşı oyun gelir, yaxşı oyun gelir. Div. Bak bu gol, özüm bilsen. Bu çok balıbı aşağı saldı. Balıbı, balıbı aşağı saldı. Balıbı aşağı saldı ve yaxşılar, yaxşılar. Fikirleşir. Var, Ram, tuttum seni bak. Qanın qaradı. Qanın qaradı. Qanın qaradı. Bunun da qanı qaradı Yusuf Bey. Bunun da qanı qaradı.
Sen de kanın kanadı. Yok, sen kanın kırmızıdır. Sen kanın kırmızıdır. Like verin. Oy, oy, oy. Like verin, like verin. Ablamın paylaşın. Kısa fasulye suyu yiyelim, içtim. Şimdi size başlayırız. Aziz izleyiciler, kanalımızda bu eserim ben, Atex Motivator, bu benim. Bu oyunu size şerh edin, hem videonu çeken operatör, şerhçi, montajı, sancıyar böyrek. Hamısı bir yerde. Ve gireceğiz, birazdan gireceğiz, birazdan kodlanacağız. Ay şimdi gözler. Kapçı yetkiyi tut. Bayram efendim, papruzun çaydı, papruzun çaydı. Şimdi evitini verdi ve yetiş. Göreyindi bu. İkinci sıra vaziyeti olacak. İkinci sıra vaziyeti her olacak. Köşe. Anar. Köşecek. Hesap gördüğünüz kimi 2 verdim. 2 verdi hesap. Füzürük ama nasıl kıyırdım. Ve göreyindi. Ağdam temsilcisi. Ağdam temsilcisi göreyindi. İkinci sırada oyunu çevirebilecek mi? Yoksa Füzulinski olanlar böyle akra kişimi rakibden üstün olacak. Derosi, arkaya, div. Uzun bir pas. Tagizade yerinde. Cegi. Cegi arkaya. Krasovcik. Haroş. Ve sola. Anar. Süleymanov Anar. Ve gazabileşmiş dedi. Kapak batırdı. Kafamı deldi, misparadım yerine, dağıtan değil, aradı bu. Yine yürüyorlar diye, gezirler, bunlarla parkızda gelirler. Bunlarla bir Targova'da diye gezin diye çıkıyorlar. Oy, oy, oy. Alamadı. Karoş, eh seni ya. Ay kim ne işte, tokuduş var ya da kim ne? Tokuduş var ya da kim ne? Gördün mü, Ramsın gördün mü? Kapıyor, kapçı yerinde bravo. Toreador topu aldı geldi, özü kapıyor. Out. Ceki. Toreador, ceki. Ceki topu sıkır, bakır. Topladı ceki. Top meydansına gelir hele ki. Topu görebilmiyorum. Top. Opa! İyi! Seriala! Bu da Toreador! Dubl geldi Toreador'dan! Bravo Toreador! Hukka veriyorsunuz! Toreador! Ramil Safarov! Bravo bravissimo! Geze geze kovran oğlan! 2-2! Ve değişet izim. Karoş uzaklaştırdılar. Elli oyun var ya kimdir? Tagizade, Ceki. Bodybuilding ustası. Uzun bir... Yok, ne olmadı? Karabakh komandası için bir avantaj. Bir avantaj mı diyelim? Biliniz için bu yakınlarda dedik. Füzuli komandası yoldaşlık görüşü geçmişti. Aslanlar komandası, yani düz aslanlar komandası. Füzuli komandası, aslanlar komandası da hemen oyunda tam heyetle değildiler. Ama yine de. Yani oyun beraber neticeyle 8-8 hesab edip etmişti. Hatırladım ki aslanlar komandası A ligasının komandaların biriydi. Ve gelen sezon bu komandalar bence liga çerçevesinde ile A liga çerçevesinde ile karşı karşıya geleceğiler. Çünkü yani bu girişahtan Füzuli da A ligasında olacak, Aslanlar da A ligasında olacak gelen sezon. Eğer bir pişi askırmasa iyi, sarı kapçı yerinde. Div yerinde bravo.
Dev. Uzun bir pas burada. Karoş. Köşe. Deki. Krasavtik. Opa. Toreador. Arkaya. Kaltayev. Deki. İ. Oy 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 alar. Oy seriye. Bırıdırı. Anar Süleyman. Kapa katıracak. Güce mis varır kömelemiyor abi. Mis varır kömelemiyor. Hema. Çama nesmi de sütler içeri mi verdi? Ne vesiledi? Ne vesiledi? Ne vesiledi? Ne vesiledi? Köşe. Sağa. Hasanov. Ve Zaşidnik da gizade. Bravo. Malis. Servan. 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 Köşe. Ve yetle. Toreador. Toreador. Sola. Kaltayev. Kaltayev. Kaltayev topladı. Kaltayev çekti, baktı ve out. Out. Yok, dök şimdir ki. Tegizade. Yok, topu ram edebilmediler. Çeki ve yok. Derosi. Merkeze Tosu. Tosu, Tosu ilerleyip pas geçmedi. Kaltayev. Kaltayev bile bakıram ki Qarabağ komandasının da böyle fiziksi işte Füzuldən geri kalmalar, ona göre de ikinci time'da Füzuli komandası istediği böyle o birisi rəqiblərin elədiyi o kimi elədiyi hərəkətləri Qarabağa karşı hərək iş edə bilmiyor. Ceki ve Ceki benim için bodybuilding ustasız özü fizik yazdırıq yüksek seviyede. Anardır dediğiniz kimi taksi şoförüydü. Taksi onu da fizik yazdırıq yüksek seviyede. Kaltayev, oh Kaltayev. Kaltayev bakır, Kaltayev harada işlediğimi bilmirəm. Takizade de ki biz profesyonel statistiki ustadı, profesyonel statistiki ustadı. Bennadı, bennadı taksi onu da fizik yazdırıq yüksek seviyede. Toreador bez, Toreador bez, zincir var iski bez. Ağraşıf Toreador. Biz çoftan moftan yemekten, kuruktan yemekten de çüşelif möşelif. Deslengif, deslengif davranıyor. Ama gol vuruyor, des gol vuruyor. Kaltayev, Kaltayev ne var dize Kaltayev. Kaltayev, arkaya. Ve Bayramov. Bayramov topladı. Farid. Agizade merkeze. Topu saxlayabilmədilər. Həsənov mərkəzə ayadı. Derosi. Arxada zərbə. Biraz yavaş. Biraz yavaş. Biraz yavaş. Biraz yavaş. Biraz yavaş. Sarı kart. Sarı kart verdilər. Sarı kart verdilər. Sarı kart Rusya. Opa, хорош, Rusya. Dozu dozu gidi, dozu gidi, zirve dozu dozu gidi, epa ya, alamadı. Kaltayev, Kaltayev, kontratakada Kaltayev, kap sirdi. Anar. Kap sirdi. Şahin, sarı kartı gelirledin. Yes, thank you very much. Veli maçı, veli maçı. Ve pressing tətbiq edir. Bakın valla Zali. Ova. Toreador. Hop. Yeah. Yes. Yapıştı yere. Yapıştı yere. Toreador yapıştı yere. Yema merkeze. Kamran. Köşe. Top treli Kaltayev. Kaltayev. Yes. Sir. Karagod oyun gidiyor herhalde Ramız'da. Karagod oyun gidiyoruz. Hema. Tosu, Tosu, Gaşe, Tosu. İşim yoktu. Gizade, solla. Ramina'nı. Arkaya. Zemmi ile Bayramov.
Hayramov uzun bir pas keçmeli. Uzaqlaşdırdılar və topa gəldi, nə topa gəldi, nə gəldi, nə gəldi. Hema Servan Arxıya, De Rossi və Füzuli qabadası gözləmədi, bir müqaviməti. Yema Kavran. Hoppa, iyi. Yok, imkan vermediler. Qəşəy Təqizadə. Təqizadə özü irəliyir. Çaxladı, baxdı arxıya. Ali ve Kaltayev. 2-2 hesab. Ali qəşəy Solcun aha, Servan Tüsüz, sağa koştular Həsənov De Rossi, Bağrov Və Eman Hoppa, ilk kapçıya bak ya Bravo kapçıyız Bayramov Bugün özü bu Ali Sola, geçey Kaltayev merkezi oynadı Ali Kopya ve kapsildi Bugünləri Füzuli kaması tam bayboy heyətə gəlib Out Yaşlılara Kaltayev Kaltayev Sola Ali Füzuli bəy bugünə pol sastavdan gəlib Qarabağ da demiyorlar polo sastavdan gəlib Kim yoxdur ki an buradır ha Hoppa Ay zəriyala Kombinasiya bax Kombinasiya Kəmran Nəcəvzadə Təmirov Kamil Dağadan meydan çəkilən kimi Sırazı birini yapışdırdılar Sırazı birini yapışdırdılar 3-2 Və deyir 4 dən adım attı Qaliboy pas verdi Təmirov Kamilin çıxmağı gözlənilirdi Oyun yaman ağır gedirdi və belə bir oyuncusunu meydançı olmağı çox vacibdir Deşici qüvvə Deşici qüvvə Əlsə deyə o deyə qapçı istəyir vırıf gəlif, yevçif gəlif nəsə Toydan gəlif deyəsən, toydan gəlif qapçı istəyir Alar Ramin Ramin top tırılə bilər və Kamran Kamran rəliyir içəri Bravo və Kaltayev Mərkəzə Anar Soldan Kaltayev Kaltayev, Kaltayev və çıxartdılar Anar Mərkəzdən Ceki Anar Qəşəy Ceki qapçıya bağır Nə baxır Sərvazay bağır kişi boyu be Alır Derosi Sağdan Servan Tosu El arasında Tosu kimi tanınan Servan Dif uzun bir pas Ramin yerində Qəşəy Ceki Və Derosi Derosi Kamil Out başlayacak dağdan Sərvəzayət Solcuna Qəş gözləcək Xaroş Hoppa İ-ay-ay Səriyə Basıma gəl Qoluma gəl Dözümüz Dözümüz oldu bu Bəli 4-2 4-2 Kamran Nəcəvzadə Kamran Nəcəvzadə Madəyiz Kamran 4-2 4-2
Хорош. Али. Рамиль. Güzel ya. Rabri baba. Toriador. Bugünler Yaman. Yaman aktif olması da ama bir de gol vurmak hissiyat etmiyor. Birini de vursa yani hakikaten mal değil. Kamil. Kamil o buyma. Karaşi. Ay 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 ay. Gol payı. Gol payı. Gol payı. Anar. Arkaya. Bayramov. Ay ay ay. Gebedinski. Ay saniye. Kapçısı Sveti de kaydırdı. Kapçısı bu. Kapçısı. Maskeli şövalye. Maskeli şövalye. Dağ adam. Tosu. Hala kişime verir be. Hala. Tif. Opa! Oy oy oy! Ve uje değilsin yavaş yavaş. Fizuli komandası veriş. Öz oyunun rəqibi. Rəqibi sırıyır. Deyelim ki sırıyır. Rəqibi sırıyır öz oyunun. Çöldü. Ali. Top trildi. Kamran kapçı. Yine kapçı Anar. Anar topa da Anar gidiyor. Sola bir atırma. Bir bak Anar var üzeri. Bir de sakla. Bir adım at. Bir vurdu. Rakabı. Dip. Şöyle. Yema. Yani Fizuli komandası bir yana gol vursa. Menzeci. Vəziyyət Qarabağ üçün fırıq olacaq. Hoppa! Biraz güclü oldu. Biraz güclü oldu pas. Ana. Havada istidir kardeş. Adam boğulur. Həm bülküdür, həm istidir. Adam boğulur. Səhv, səhv. Götürmə və Yema. Yavaş yavaş şeydir Yema. Sola. Kamran. Yox, keçmədi. Və getdilər. Yavaş yavaş gedir, yavaş yavaş gedir. Hala. İ. Yox, yox. Hoppa. Anar. Yox. Kamran. Göşey. Topu yedi, topu yedi, topu yedi. Anar topu yedi. Her zaman topu ne yersin Anar? Zamanın topu ne yersin o? Palatov dediler 203 subat. Anar acif. Anar prosto acif. Dönerden zaten bir zaga ziyan ha. Dönerden zaten bir. Ayran da yanında ayran olsun. Suyu var ayran bile. Döner geçecek lepş lepş döner lepş özü lepş dönerden lepş geçecek dönerden yanında bir badılga bir badılga ayrı özü şişmeli ama Servan Div hoppa koroş Ali Sağa, Cekim. Krasovçik. Gedir, yavaş yavaş gedir. Karoş, Ali, ba! İmkan bir böyle. Top girmek istedim, buraya kapıya. Div. Sola. Yema, hop. Karoş, sağ ucuna. Krasovçik, bir kazan yedir. Rusya, Rusya, Servazoid. Time'ın bitmeyene təxminən 6 dəqiqə bax var. 6 dəqiqə. Allah yox. Alınmalı. Qaltayev. Qaltayev topa da özür eləyir. Hopa. Soldan
Али! Опа! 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 И! Ахыр, ахтарыр! Кейюр! Калтаев! Коп! Юп! Сөріп! Біздегі болады! Калтаев маға! Қорбасының қолары дірі болан! Қолары дірі болан! Қолары дірі болан! Дероси! Yedirik komandası. Kişi top üstündür. Ve atak kurmakta. Elbette çetin çekmeliler. Ümumiyyatçı ben de geldim. Ve rəqib de biraz yorgun görsənir. Ceki. Yox. Çabı da tərif. Tərif sen öbə. Al. Хорош, Тагизаде! Тагизаде, Джека! Тагизаде! Дымбудр! Йох, мчом вербендер, мчом вербендер! Да, да, мчом вербендер! Кеше, вербендер! Я! Хорош, Тагизаде! Угловой! Чинждан, зарвался, а чем дир? Тагизаде! İçeri ve burada kapsın. Div. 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 Kaltayev. Ali. Ali koydun ha. Hoppa. Azgıl. Azgıl yürüyüydü. Kıl payı getirdi. Kıl payı. Ceki. İçeri. Normal. Нормальный, визербей. Выкрационно, мрационно. Выкрационно, мрационно. Узум, ерпас, вея. Тезоя двор. Архия. Опа, красавчик. Али. Nutusu. Kamran. Sola ve geti. Hema. Oba. Yağı yağı. Kapçı. Sefır. Girdi. Hema. Hema. Mehmetov. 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 Hema. Hayal size beş. Bunu diyirdim böyle beş. Beşinci gol dedim. Vurursa beşinci gol. Bir yakında da bir de meydançaya bakma gitmiştim bir yakında da. Karutsi meydançaya baktım kardeş, bilmedim ne diyeyim. Hele bile şey görmemiştim. Karutsi meydançanın sitkası, meydançanın sitkası. Demeli perikostu, yani perikostu ne meyada perikostu ne eridi, ne sitkası eridi. Yani kva, kvadrat değil, yani bucaklar 90 derece değil. Vay ay açsın ya! Ne edeceksin abi? Ne diyordum onu diyordum ne karıcı? Perikostu karıcı. 90 derece diyordu. İlk karıcı meydançanı içeride yani otu düzelden de meydançanın için. Bu setkanı, setkanı indi bildikti ne eri, neyse uygun edipler indi çölü biraz olabilsin. Ne bileyim indi ne ter olsa indi eri de ne karıcı? 90 derece diyor karıcı uzaklar. Ha bunu içeride, bunu içeriden bu meydançanı düzelden paralel edip karıcı yanı çöldeki setkanın bütün hatları namısın paralel edip paralel yanı çiğin edip dına geçer ya gir beni yani karıç gavaraya yani karıç gavaraya meydansa eridi yani bildiğim meydansa eridi eridi o mesele vardır ya bu ne de bu ne divarda hırsız madir usta mayakla düzeldeceği divarı yani hiç vaxtı düzeldeceği. Burada yani kişi bağır zenci kardeş bu yan düzelsi de öldü ha. Bildiğin yanı eridi daha meydansa eridi. Birinci ile bölünüm ştrafını o eridi. Söz ne sizin meydansında birinci ile bölünüm ştrafını o eridi. Dedim yakın ştrafını o eridi çekipler. Kimse biraz yiğitsen olup yakın kişi koyan olup ştrafını o eridi çekip. Sonra gördüm yok. Kardeşim dedi yok aga bu ştrafını o yok değil ha bu aga bu çölden xət əridir, əri gedir. Yanın ki sağla sol eynidir. Karatçı qəvarə yanı bilməm o nə tərəcək o polyanaqibəti.
Onun axırında olacaq. Yəni bir oynayan oynayacaq. Evlə yəni Ambre yəni çempionatlıq deyil də, yəni çempionatlıq deyil. Adam orada söyərlər yəni çempionat keçsə ona görə biraz apasını yedi. Kerçi var endi bax bu oyunda da son saniyələr gedir, son saniyələr də yəqin ki hakimi də artırsa, artırmasa bilmirəm necə olacaq. Yavadaq adam. Gedir yavaş gedir qəşi. Ali. Ali Krasavçik. Ali Sarı. Oo qapçı var. Ha bu qapçı Nəyev nəcir? Bura var bu qapçı. Keşməli. Sərvan Zahid. Krasavçik. Kamran. Dozu. Hopa, dozu. İyi, ay ay. Biraz uzaqlaşdırdılar. Ve fsio. Hakim de oynan softin verdi. Hakim de softin verdi biz dedi. Oynadız, kaçtız. Dombala kaçtız, bes dedi. Gelin bir istirahat edin, ne bitimin. Sudan zaten bitin. Like verin, amin olun, paylaşın. Atex motivator, boyu şerh edin. Tehdit size feyziya verdi, size təqrib edin. Siz de bu işin özü bir sizden aramazında. Barmak yukarı ve abone olmak lazım. Beş geçtik. Like verin. Like verin. Uğurlar size. Like verin abone olmak.